az bugün de Avropa Parlamentinde bir avro olduk. Deməli, çıxış edirəm. Yenə başladım Azərbaycanı təyinat üzrə şərləyirəm. Bu parlamentin sədri qalxdı, mənə qayıtdı ki, ara, Qammazyan. Bu bizim təzə xarici işlər nazirinin də adı axı ara Ayvazyandı. Bu səydə oradan elə bildi ki, bunu çağırır, durdu ayağa ki, bəli sədir. Dedi, sənlə döyləm, Paşinyana deyirdim. Dedi, sən bu Azərbaycanı nə vaxta kimi şərləyəsən, bəsdir də. Bir də dedim ki, cənab sədr, hələ şərləmək nədir? İstəyirəm, Respublikamızın adın Ermənistan yox, indən belə dəyişək eləyək Şərmənistan. Bax, belə bir təkliflə çıxış elədim. Sonra dedim ki, cənab sədr, sən hələ bizim Müdafiə Nazirinin təzə mavinin adını eşitsən, vəbşə gülməkdən ölərsən. Dedi, nədir? Arzavat dalbaldan dünyam. O qədər gülüb ki, hə, ölkənin adını Ermənistan yox, istəyirik qoyaq Şərmənistan. Bax, belə bir